Hindistanın baş naziri Narendra Modi Rusiya Federasiyasının ən ali dövlət ordeni olan Müqəddəs Apostol Andrey Pervozvanlı ilə təltif edilib. APA-nın Moskva müxbiri xəbər verir ki, təltif etmə mərasimi Böyük Kreml sarayında baş tutub. Putin ali ordeni Modiyə təqdim edib. Qeyd edək ki, 1998-ci ildən bu yana 25 nəfər Müqəddəs Apostol Andrey Pervozvanlı ordeninə layiq görülüb. Xarici dövlət başçılarından Azərbaycanın ümummilli lideri Heydər Əliyev, Qazaxıstanın eks-prezidenti Nursultan Nazarbayev və Çin lideri Si Jinping Rusiyanın ən ali dövlət ordeni olan Müqəddəs Apostol Andrey Pervozvanlı ilə təltif olunub.